Qonaq getmişdim kəndimə. Kəndim məni tanımadı. Dəyişmişəmmiş sən demə. Kəndim məni tanımadı. Elə bildim küsüb məndən. Əllərini üzüb məndən. Soyuq-soyuq baxıb gendən. Kəndim məni tanımadı. Sorğuya suala tutdu. Dedim yurdum həmin yurtdu. Niyə belə tez unutdu? Kəndim məni tanımadı. Dedim bu bizim çeşmədir. Doyunca ondan içmədim. Heç nə yadına düşmədi. Kəndim məni tanımadı.